Hörmətli izləyicilər, xoş gördük hər birinizi. Bu gün bəli, doğma Cərbumuzda bizə əziz olan, doğma olan bir elin qonağıyıq. Lerik elinin Bov kəndinin, Aycan, hə, gözəl. elimizin dəyərli sənətkarı, hər birimizin əzizi Habil Əzimovla gözəl bir ailənin xoş gününə gedirik. Allah xoşbəxt. Bizi izləmədə qalın. Gözəl musiqilər Habil Əzimovdan sizlərə ərmağan olunacaq inşallah. Allah hər bir ocaqda gözəl günlər, xoş günlər nəsib eləsin. Amin. Həmişə işiniz düşəndə bizi kimi musiqiçilərə işiniz düşsün inşallah. Çox sağ ol, var olasan. Özə deyirlər ki, təbiət qoynunda çox gözəl mənzərə var. Həqiqətən də gözəl. Gözəl havası var. Mən necə Lerik cənub zonası mənə doğmadır. Hər bir bölgəsi mənə doğmadır. Allah şəhidlərimizə rəhmət Amin, eləsin. amin inşallah. Qazilərimizə şəfa versin. Bayrağımız uca olsun həmişə. Sağ ol.